10 ilin statistik təhlilləri göstərir ki, şagirdlər arasında itər halları artan tendensiyada davam edir. 15 yaşlı qız imtihanı verə bilməyəcəyindən qorxaraq 7-ci mərtəbəsindəki evin pəncərəsindən intihar edib. Bu proseslər sürətlənir. İntihar eləmək istəyirəm. Bunun bir neçə ciddi səbəbi var. Valideynlər. Azadlıq vermirlər, yəni. Təbii ki, valideyn təzyiqi var. Çünki valideynlər öz təhsilini ən yaxşı sayır. Öz övladlarının təhsilini öz təhsilləri kimi görmək istəyirlər. Valideynlər çalışır ki, uşağının həyatını özü yaşasın. Tərbiyə eləmək istədiyi yerdə uşağın axırına çıxırlar. Pedagog olaraq valideynlərə səslənirəm. Uşaqlarınızdan daha çox vaxt keçirin. Valideynə bunu izah eləməliyəm. Düz bunu verəndə deyəcək ki, uşağı boş buraxacaqsan, geri mənfiyə gedəcək. Biraz evlatlar da valideynlərini başa düşsünlər, baş aşağı eləməsinlər. Hər bir valideyn evladından tələb eləyir, tələbçilik göstərir. Ancaq evlatlarımıza dost kimi yanaşmalıyıq. Bəzən elə olur ki, həqiqətən hər nə qədər biz dost olmağa çalışsaq da, eyni yaşda olmadığımıza görə, bəzən öz fikirlərimizi onlara müxtəlif formalarda diktə eləməyimizə görə, onlar öz düşüncələrini rəfiqələri ilə, dostları ilə danışmağa başlayırlar. Məndən əvvəlki illərdə daxil olamayan bu abituriyentlər ailə təzyiqi yüzündən intiharlara əl atırdılar. Ancaq bizim ailəmiz də bu, yəni mənim ailəm də bu situasiyalardan dərs çıxardıb bizim üstümüzə düşməməyə çalışırdılar daha da ki, belə elə, belə elə, daha çox oxu, yaxud universitetə girməsən yaxşı şeylər olmayacaq filan, belə bir təzyiqlər filan yox idi bizim üstümüzdə. Sən başın yoxdur, sən oxumursan, sən arxada otur. İnanın, oturmağın özü belə psixoloji təsir göstərir. Müəllimlər bir uşaq digərinə savadlıdır deyə onu ayır edirdi hər dəfə. Ancaq bu müəllimlərin ən böyük səhvi dərsində. Məktəbli iki müəllimənin ona qarşı kobud davranışının onu intihar həddinə çatdırdığını deyib. İntihara cəhd etməsinə səbəb sinif yoldaşlarının və məktəb direktorunun ona qarşı haqsız hərəkətləri olub. Qəbul etməliyik ki, həyatda hər şey dəyişir. Cibimizdəki telefonlar dəyişir, maşınlar dəyişir. Mühit ətrafda olan bir çox şeylər dəyişir. Yəqin ki, təhsil də dəyişməlidir. Tək bizdə yox, bütün dünyada təhsil ən yavaş dəyişən sahədir. Əgər görsək ki, bu şagird dərsdə fikri yayınır, diqqəti yayınır, özünə qapanması var, mütləq valideynə məlumat verilməlidir və məktəb psixologu bundan dərhal məşğul olmalıdır. Onlarla psixoloji söhbət etmək lazımdır ki, bu imtihandır, hər şeyin sonu deyil. Məsələ odur ki, bizdə uşaq psixologu yoxdur. 1000 nəfərlik bir məktəbdə neçə psixoloq, neçə nəfərlə bu münasibəti qurmalıdır? Burada tək tərəfli olmamalıdır. Böyük əksəriyyət psixologlar direktorlara informasiya, məlumat daşıyırlar. Müəllimlər bunu dedi, müəllimlər onu dedi, müəllimlər arasında münasibətlərini, direktora çay daşıyırlar. Bəzən görürsən ki, təbliğat da düzgün aparılmır. Baş verən hadisəni danışmıram, örtbasır eləməyə çalışıram, heç kəs bilməsin. Yəni, bu antireklamın özü də reklam ola bilər. Bundan danışmadıqca, biz həm də problemi həll eləmirik. Məktəblərdə narkotika qarşı mübarizə aparırlar. Tədbirlər keçirirlər, narkotika qarşı mübarizə tədbirləri. Və yaxud da intihar yerindən stand-up edirlər, misal üçün deyirəm, jurnalist. Hə, bura çıxdı, buradan özünü attı, söhb etdi. Hadisə məhz bu ünvanda baş verib. 20 mərtəbəli binanın 20-ci mərtəbəsinə çıxan Sevil Atakişiyeva oradan özünü aşağı atıb və bina sakinlərindən birinin avtomobilinin üzərinə düşüb. Bax, biz bunların hamısını göstəririk. Biz nəticəni göstəririk, amma səbəblərlə işimiz yox. Səbəblər qaldı da. Yəni, bu artıq təzyiq göstərib, uşağın psixologiyasını pozmağa ehtiyac yoxdur. Daha sən heç nə eləyə bilməyəcəksən, birinci imtihandan bunu toplamışsansa, ikincidən daha az olacaq, fikir doğru deyil. Yenə deyirəm, bu onların, belə deyəndə, öz güvənsizliyini aşağı salır, özünə inamını azaldır. Ali təzyiq məhzəsi iki mərhəli imtihandır. Gəlin baxaq da, biz 30 ildə qəbulu testdən aparıq. Hər ildə bu formatda. Görün, nə qədər uşaq prosesdən kənarda qalır. Sadə sual verəndə nə itirəcəyik? Burada faktor olaraq bir şagirdlər arasında mütləq ayda bir dəfə psixoloji test keçirilməlidir. Biz qəbul imtahanlarını sadələşdirməliyik. Biz valideynlər arasında monitoring aparmalıyıq və ciddi psixoloji problemi olan uşaqları cəlb eləməliyik. Və ondan sonra mən düşünürəm ki, biz nəyəsə nail ola bilərik. Yoxsa əksinə, biz çox ciddi təhlükə gözləyirik. Çox ciddi təhlükə gözləyirik. Ona görə ki, artıq bu artan tendensiyanın davam edəcək. Hər bir problem olan şəxs gedib özünü atacaq. Kitablar, gəlin oxuyun bir dənə orta məktəb kitabınızı, görün nə öyrənə bilərsə oradan. O, sizə bir dənə şəxsiyyət kimi 44 günlük bizi müharibədə qalib gəldik. Hansı
qəhrəmanın həyatı, fəaliyyəti uğurlu yolu göstərilib oldu. Dərsliklər şəxsiyyət yetişdirməlidir, müsbət obraz yaratmalıdır. Dərsliklərin arasında uğur hekayələri olmalıdır. İnsanlar uğursuzluqdan yorulmamalıdır. Məsələn, Amerikanın prezidenti var idi, Abraham Lincoln. Adamın bütün həyatı boyu uğursuzluq, amma axırda dünyanın ən süper güc dövlətinin prezidenti olubdur.